Son günlər sosial şəbəkələrdə Kür çayının suyunun kəskin azalmasını əks etdirən görüntülər yayılır. İndi o vahiməli coşub daşan Kürə baxanda gölməçələr və kiçik adalar görünür. Belə olan halda su qıtlığı olacağı ilə bağlı narahatlıq yaranır. Mütəxəssislər isə deyir ki, dünyada qlobal istiləşmə bizim çaylarımızdan da təbii ki yan keçmir. Odur ki, suyu qənaətlə işlətməliyik. Bəs Xəzərin suyunu içməli suya çevirmək mümkünmü? Bu barədə hazırlanan reportajı izləyək, ətraflı məlumatımız olacaq. Son vaxtlar təkcə Kürdə deyil, ölkə ərazisində olan bütün çaylarda azalma müşahidə edilir. Bu proses dünyanın bütün su hövzələrində baş verir. Qlobal istiləşmə okeanlardan tutmuş kiçik çaylara qədər öz təsirini göstərir. Hidroloq alim Rıza Mahmudov deyir ki, Kür çayında suyun azalması, Xəzərin səviyyəsinin çəkilməsi qlobal prosesin nəticəsidir. Su balans elementlərinə bağlıdır ki, bu da iqlimin göstəriciləridir. Yəni çaylarımıza, çay hövzələrimizi qidalandırır nədir? Qar ehtiyatıdır, buzlaqlardır, yeraltı sulardır. Və bunların özündə qar su ehtiyatı azalır. Yağışların intensivliyi davamiyyəti azalır. Bizim ölkəmizdə az su təminatı olan ölkələr sırasına daxildir. Sudan istifadə, inteqrasiya idarə olunma, yəni il ərzində tənzimləmə, suyunu onlar, suanlar kimi onlar tənzimləməsi, oradan istifadə məsələləri, sudan istifadə mədəniyyəti artıq hər birimizdən asıldı. Alim çıxış yolunu az su ilə çox iş görmək bacarığını formalaşdırmaqda, israf etməməkdə görür. Qeyd edir ki, gələcəkdə yaranacaq su çatışmazlığı zamanı Xəzərin suyundan içməli su kimi istifadə etmək mümkündür. Böyük xərc tələb edən məsələdir, amma bugün bununla bağlı Ekoloji və Təbii Sərvət Naziri tərəfindən həyata keçirilir. Yəni belə bir deməli Xəzərin suyunun duzsuzlaşdırılması, yəni Respublika su təminatı layihəsində bunlar öz əksini tapır. O da su təsisatında da su varmada yox, əhalinin suyu olan tələbatın ödənilməsinin yolunda o da problemin həlli məsələlərinin biridir. Yeri gəlmişkən, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin ekspedisiya qrupları çay hövzələrində xüsusi marşrutlar üzrə araşdırma aparır. Bölgələrdə qar ölçmə işləri görülür. Martın sonunda yekunlaşacaq araşdırmanın nəticəsi yaz-yay gürsulluq dövründə çaylarda hansı prosesin gözlənildiyini müəyyən etməyə imkan verəcək. Turanə Tağızadə, Ələkbər Baxşıyev, ATV Xəbər.